fikirlər yazılacaq Rəcəb ayı üçün. İnşallah indən xahiş edirəm, xidmətçilərə yazarlar. Bax, bu zikri desə bir insan, Allahım, səndən bağışlanmaq istəyirəm, səhv eləmişəm, sənin şərikin yoxdur, tövbə eləyirəm, sonra sədəqə ilə sonlandırsa, Allah 100 şəhidin savabını verər ona. Allah 100 şəhidin savabı verər. Əlbəttə, şəhidlərin də şəhidlər içində dərəcələri var. Orada yüksəyi var, aşağısı. Hər halda hədis budur. 100 şəhidin savabını verər. İşte bu ayda ölsə, Allah ömrü versin, yaşayasınız. İndi gəldi də Həzrəti Əzrail apardı. Mən ona desəm ki, aparma, aparmalıyam. Sənin istəyimlə deyil. İstəyimizlə dünyaya gəlməmişik ki, istəyimizlə də yaşayaq. Elə apardı, apardı. İşte birden Recep ayında götürdü, apardı. Allah diyer, ben bundan razıyam. Da bundan hesap kitap bağlandı. Bu Recep ayında oruç ibadet edib. Ve bu zikir edib. Bu zikri ve sedeqe çıxardırmış. Sedeqe çıxardı. Bu tövsiyem. Keçim oruca. Bu ayda ne kadar bacarırsız oruç tutun. Yani peşman olacaq. Tutmasaq. Peygamberimiz belə buyurdu. Buyurdu, mən samə səlasətə əyyam. 3 gün oruç tutsuz. Rəcəb ayını 3 günü tutsuz. Kətəballah ləhu bi kulli yevmin siyamə sənə. Allah hər gün və bir ilin orucun yazar. Yəni bir günə bir il. 2 günə 2 il. Da maşallah. 3 gün deyirəm mən sizə. 3 gün Rəcəb ayında oruç tutsana 3 ilin orucu yazılır. Davamında buyurdu, mən samə səbətə əyyam. Kim 7 günün orucunu tutsa, min Rəcəb, xulliqat anhu səbətə əbvabin nar. 7 gün tutsa, cəhənnəmin 7 qapısı var deyilər, 7-si də bağlanar. 7-si də getdi. Əgər 8 gün tutsa, hədis budur, cənnətin 8 qapısı açılar. 15 gün tutsa nə olar? Allah asla-asla insanı neynir, yaxşı mənada həvəsləndirir. 15 gün. Tuta bir söz ne gözəl. Ha səbəhullah hesabən yasira. Qiyamət günü asan hesab kitab edir. Keçər də üstündən. Oradan hərdən olur. Bəzi məsələn müdürlər çox xırd açıldı. 1 manat ara getdi, 5 manat ara, 3 manat ara getdi. Adam o vaxt gəlib çatanda elə bir qiyamətə sorğu suala gəlsin. O qədər qorxur. Dəqiqdir də işim yoxdur, eybi yoxdur. Biraz dəqiqlik də lazımdır. Amma bir də görsən elə rahat hesab kitab edir. Eybi adamın bildiğini bunu keçdi getdi. Misal üçün deyirəm. İndi iş prinsipinə işim yoxdur ya, misal izah verirdim sizə. İşdə insan dəqiqliyi nə qədər olsa yaxşıdır. Baxın, buyurur ki, əgər 30 gün tutsan nə olar? Aha, mən sabırəcəm, kulləhu, tamamilə tutsun, kətəballahu ləh, Allah deyər, mən səndən razı qaldım. Əhsən sənə. Mən razı qaldığımı da əzab vermərəm. Kimə ki Allah razı qaldı, xoşalına. Xoşalına. Allah bəzi vaxtlar bizim bir əməlimizdən razı qalır. O bir dənə razı qaldığı əməl bizi ucaldır. İnanın mən bu sözümə. Bir də var, bir vücuddan razı qalır. Şəxsin özündən razı qalır. Bu başqa bir şeydir. O olur ya, hərdən deyir sana, müəllim deyir, səndən bugün razı qaldım. Bugün deyir də, bilə-bilə. Yəni, həmişə səndən razı deyiləm, narazıyam səndən. Amma da bugün səndən razı qaldım. Axır bir iş yaratdın, dərs oxuyub gəlmişsən. Bir var bir günündən razı qalmaq, onun da bir bərəkətləri var. Bir də var səndən razı qalmaq. Hədis budur, səndən razı qaldım. Bunu Allahımız deyir. Dedim də 3, 700 də yəni 3, 7, 8, 15, 30. İmam Kazım əleyhissalam nə deyir? Amma bir gün oruç tutsuz. İndi adam da var, heç tənbəldir də bir gün tutur. Buyurur, Rəcəb nəhrun fil cənnət. Bilin ki, Rəcəb ayı bir cənnətdə bulaqdır. Bəyazən minəl ləbən, süddən ağ və əhla minəl əsəl. Və Allah, mən bilmirəm nə olan şeydir bu indi, o südü biz bilirik nədir, ona görə oxşadıblar bizi, ora bura kimidir. Yəni, orada bir başqa bir aləmdir, on gələk, ölüm ki, gedim orada görüm nə var, nə yox, ya da ki, Allah bir yəqin versin ki, pərdələr çəkilsin, buradan baxım nə var, nə yox. Başqa bir aləmdir, tamamilə bir başqa aləmdir. Nədir, nə bilim, inşallah gedib görərik də birlikdə. Rəcəb ayının deyir, Rəcəblə bağlı bir bulaq var cənnətdə. Kim Rəcəb ayında bir gün oruç tutsa, səqahullah, Allah özü saqı olar. O bulaqdan ona verər inşallah. Bir gün. Bir gün. Həzrət İmam Sadiq əleyhissalam
bir nəfərlə görüşdü, dedi Rəcəb ayının axırı idi, oruç tutmusan Rəcəbdən, dedi yo, dedi vay vay vay, nələr itirdin, indidən deyirəm, o hədisi o axırda görmüşdü İmam Sadiq, dedi çox şeylər itirdim, dedi nə itirdim ki, dedi o qədər şey itirmişsən ki, onu yalnız Allah bilir, mən sənə nə deyim, itirdim, bu İmam Sadiqin hədisidir. Amma o kəslər ki, üzürləri var. İndi xanım da ola bilər, kişi də ola bilər. Kişi də məsələn xəstədir, oruç tuta bilmir. Dedim, abi, bir axı öncə sizə hədisin deyəcəm. Üzrü olan insan 100 dəfə bir zikir var, onu eləsə, onu da deyərəm, yazsınlar, qoysunlar. Bu zikri 100 dəfə eləsə, inşallah elə bil oruç tutmağın savabını verdilər. Oruç tutmağın savabını verdilər. Zikir belədir Peyğəmbərimizdən de. Subhana ilahəl cəlil. Subhana men la yenbəği ət-təsbih illa lah, illa lahu. Subhana l-əazzil əkrəm. Subhana men ləbisəl əzzətə və huvə ləhu əhlun. Pakistan münəzzəh sən Allahım. Təsbih sənə yaraşır, Subhanallah sənə yaraşır. Sən əzizsən, kərimsən, sən izzət libası sənə yaraşır və sən, o sənə aiddir. Belə bir zikirdir. O adam ki, üzrü olsa, alınmasa, bu zikri deyiblər. Bu zikri deyiblər, gündə 100 dəfə. Xanıma da aiddir, kişiyə də aiddir. Müəyyən səbəblərdən tuta bilməsə orucu. Bu zikri eləyə bilər. Və bu zikrin savabı çoxdur. Və hər gecəsi, hər gecəsi, Peyğəmbər buyurur ki, İnnəllaha ta'ala nəsəbə fissəmai səbiə mələkən yuqalüləhu əddai. Bir dənə mələk var, hər Rəcəb ayının gecəsi nida eləyər. Hər Rəcəb ayının gecəsi. Fə izə dəxələ şəhru Rəcəb, Rəcəb ayı daxil olan kimi, hər gecə. Deyər, tuba lizzakirin, xoş olsun zikr eləyənlərin halına. Deməli, bu gecə baxır, görür, kimsə zikr eləyir də. Yatanlar üçün demir. Gecə durub bir 5-10 dəqiqə zikir edir. Tuba lizzakirin, zikir eləyənlər, xoş olsun sizin ağlıbıza. Davamında nə deyir? Davamında buyurur, tuba litain, itaət eləyənlər, xoş olsun sizin ağlıbıza. Ondan sonra mələk deyər, bilirsiniz Allah nə deyir? Ənə calisun, ənə calisun mən caləsəni. Kim mənlə oturub həm söhbət olmaq sizə Allah deyir, ondan həm söhbət olaram. Muti'u mən əta'ni. Kim mənə itaət eləsə, məndən nə istəsə, mən də verərəm ona. Davamda buyurur, Xafiru mən istəxfərəni, istixfar eləyənin istixfarın qəbul eləyərəm. Əş-şəhru şəhri, bu ay mənim ayımdır. Vəl-əbdu əbdi, bəndə də mənimdir, özüm bilərəm. Birdən elə bir qıraqdan biri deyə, niyə bağışlayacaq? Bəzilər o qədər paxıldı ki, başqası bağışınıza ona narahat olar. Vəl-əbdu əbdi, əbd özümündür. Sənə nə ayəti var? Özüm bilərəm. Şəhru şəhri, vəl əbdu əbdi, bəndə mənim, ay mənim. Yaxşı, ona görə neyim yər? Vəl rəhmətu rəhməti, rəhmət də mənim rəhmətim. Fəmən da'ani fi hadə şəhri, kim bayda məni çağırsa, əcəbduhu, cavab verərəm ona. Kim məndən nəsə istəsə, onu verərəm, hidayət istəyənə hidayət verərəm. Bu ay mənlə, bəndə arasında bir vasitədir, bir ipdir. Yaxşı qardaşlar, eşit düzdə, bu ayına qədər bərəkətdir. İxlasla sadəcə olaraq, ixlasla, bir dənə doğrudan bir dönüş eləmi, ixlas bildiriz nədir, bir qatqız yoxdur da, sırf Allah, Allaha xatır, bir faiz də qatqı olmasın. Məsələn, qatqı misalına çəkin, məsələn, bir nəfər tutaq ki, ruhani girir içəri, bu bir alim danışır, deyir, ruhani girir içəri, birində ayağındır, oturub yerə, ayağı biraz sıxılır, deyir, qalxın, biraz da ayağım açılsın, həm də ruhani girib, ikisini də qatışdırır da. Deyir, bu biraz qatışdı elə bil. Sırf nə inirsən, bir şey Allaha xatır. Tamamən Allaha xatır. Heç bir qatqı olmaya, Allah nə inir? Allah öz əlindən tutar. Allah öz aparar. Özü Allah da bilir, ha, nə var, nə yox. Allah ixlasda əməlləri yaxşı bilir. Mən kimsə aldada bilərəm, bizdən uzaq. Filan kəsdə kimisə aldada bilər. Vallahi Allah aldatmaq olmur ki. Allah bilir, ixlasdır, yoxsa ixlasdır. İnsan da bəzi vaxtlar o, özü baxırsan, görsən, bu, burada nədir? Özü bilir, ixlas var, yoxsa yoxdur. Gezənə dostlardan biri bir hadisə deyir, səhv bir yerdə oturmuşuq, məsələn, kebab pişirirlər.
Biri de göğe gelip yine çavap pişirdi orada deyip bir tane koy bakım görün pişir yoksa yok biraz yiyip biraz koy bakım görün pişir. Bir 10 tane yedi göğe bu pişmeye için bak yemeye için istiyor onu. Adam koy görün pişir pişmiyor. O özü de bilir de bunu ne için bakır. İndi Allah biz neyinirik? Her şeyi dakikliğinden bilir. Bunu yüze yüz bilin. İhlasla Allah'a tereffüs tutmak lazımdır. Ve zikirlerinden bir iki tane deyim size. Hansı zikirler eləyin? Zikirlerinden biri, Estağfurullah ve etubu ileyk. 70 defa gün ərzində. Ne güzel zikirdir. Sonra elvi göğe kaldırsan, Allahümme ihfirli ve tuba aleyya. Allah mənə bağışla. Bu 70 zikir eləyən nasıl olsun? Deysen Allah mənə bağışla. Ne səhvim olubsa, sən məni bağışla. Sonda bunu deyəsən. Seyyid ibn Tavuz kitabların birinde deyir ki, bu ayın cüməsində, bu ayın cüməsində, yəni Rəcəb ayın hər cüməsində, kim 100 dəfə İxlas surəsini oxusa, 100 dəfə Quluhuvallah surəsini oxusa, Allah neyər? Qiyamət gününə bir nur verər ki, həmən nur onu cənnətə qovuşdurar, cənnətə çatdırar. Zikirlərindən biri, Əstəğfurullah və Əsəlhu Tövbə. Bunların hərəsini çünki bəzi dəfə yadda saxlayın. Əstəğfurullah və Əsəlhu Tövbə. Çox qəşəng zikirlərdən biridir. Və bu ayın bir duası var. Çalışın, hər namazdan sonra bu duanı neyin? Oxuyun. Gələn cüməyə o dua qoylar, orada qoylar, götürərsiniz, apararsınız evlərinizdə. Hər namazdan sonra bu duanı oxumaq. Bir nəfər İmam Sadiqə yaxınlaşdı, dedi, Cuiltu fidak, Hazar Rəcəb, canım sənə qurban olsun. Bu ay Rəcəb ayıdır. Əllimni duaən, mənə bir dənə dua öyrət ki, faydalı bir dua, gözəl bir dua. Mənə bir dənə dua dinən. Deyir, imam buyurdu ki, mən sənə gəl bir dua deyim, bu duanı elə inşallah. Çalış Rəcəb ayında, gecə, gündüz, süb və axşam, hər namazdan sonra. Bax, bu duanı oxu. Nə duadır oxuyuram sizə? Ya mən ərcuhu li kulli xeyr. İlahi, bütün hadisələrdə ümidim sənsən. Ya mən ərcuhu li kulli xeyr. Bütün hadisələrdə ümidim sənsən. O amənu səxatəhu min kulli şər. Sənə sığınmışam. Ya mən yu'til kəsirə bil qəlil. Sən o Allahsan ki, azın müqabilində çox verirsən. Azın müqabilində çox verirsən. Ya mən yu'ti mən sələ. Sən o Allahsan ki, istəyənə verirsən. Ya mən yu'ti mən ləm yəsəlhu. Heç istəməyənə də verirsən. Mövzu necə deyişdi Allah? İstəyənə verirsən bildiyi, istəməyənə də verirsən sən. Yaxşı. Sonra nə deyir? Mən ləm yərifu. Nəinki istəməyənə, səni tanımayana da verirsən. Küfr eləyir, Allahla vuruşur. Onu da verir Ruzi. Tanımayana da verirsən. Təhənnunən minhu və rəhmə. Bu sənə rəhmətündür, ülfətün, mehribanlığındır, məhəbbətündür. Ə'tini bi məsələti iyyək. İlahi, sənə and verirəm, bir tərcümə belə eləmişdilər. Ə'tini bi məsələti iyyək cəmi əxeyri, dünya və cəmi əxeyri l-axirə. Allah, sənə and verirəm öz duama. Mən ki, sənə dua eləyirəm, bir tərcümə belə eləyiblər. Sənə ki, dua eləyirəm, Allaha belə dua eləyəm, and verə bilərsin. Allah, mən sənə dua eləmirəm, sənə and verirəm bu duama. Allahın xoşu gəl, çünki dua aciz deyil axı. Nə Allah, sənə and verirəm duama. Mənə dünya və ahirətin xeyri nədirsə onu ver. Dünya və ahirətin xeyri nədirsə onu ver. Davamında nə deyir? Buyurur, Vəsrif ənni bi məsələti iyyəkə cəmiyə şərri dünya və şərri l-axirə və cəmiyə şərri l-axirə. Allah, sənə and verirəm hacətimə, dünyanın ahirətin şərrini məndən uzaq elə. Fə innəhu qeyru mən qusin ma ətəyd. Sən nə versən, az vermərsən. Sənin azın da çoxdur. Ümumiyyətlə, az sənə aid deyil. Nə versən, çoxdur.